Biləsuvarda 38.900 hektardan artıq əkin sahəsi suvarılır. Sahələrin 20.422 hektarı nasoslar vasitəsilə, 18.487 hektarı isə öz axını ilə həyata keçirilir. Son illər əkin sahələri genişlənərək 57.216 hektara çatıb. Sahələrin suvarılması üçün Cənubi Muğan kanalı, Arazın yeni qolu və qismən Bolqarçay su anbarından istifadə olunur. 2022-ci ilin 6 ayı ərzində Biləsuvar Suvarma Sistemləri İdarəsi tərəfindən əkin sahələrinin suvarılmasına xidmət edən 2 nömrəli və 10 A nömrəli nasos stansiyalar yeni tipli məhsullar qurğularından təchiz olunub. Keçən il bu kanalın beton üzlüyə alınması işi görülmüşdür bu kanal üzərində. Gördüyümüz isə 240 metrədir. İşin davamı bu il həyata keçiriləcəkdir. Nəzərdə tutulub 600 metrədə bu il beton üzlüyə alınacaqdır. Demək saniyədə 1.5 3 kuba kimi kub saniyə su buraxma qabiliyyətidir. Uzunluğu 6 kilometr 40 metrədir. 633 kilometr baş suvarma kanalı və 243 kilometr təsərrüfatlar arası və təsərrüfat daxili suvarma kanalı lildən təmizlənərək mülkiyyətçilərin istifadəsinə verilib. Ümumilikdə 876 kilometr suvarma kanallarında lildən təmizləmə işləri aparılıb. Kanal demək mütəmadi olaraq lildən təmizlənir, o tərəfdən, qarqamışdan təmizlənir. Bu da ki, vaxtında demək suyun su istifadəsinə çatdırılmasına və eyni zamanda istisiz olaraq çatdırılmasına köməkli göstərir. Qeyd edək ki, Biləsuvar rayonunda 2022-ci ildə 24.440 hektar taxıl, 6.440 hektar pambıq, 6.580 hektar yonca, 833 hektar bostan tərəvəz, 137 hektar günəbaxan, 1.365 hektar qarğıdalı və digər kənd təsərrüfatı təyinatlı bitkilərin suvarılması həyata keçirilib.